Prezident İlham Əliyev Füzuli rayonunda iki kəndin yaşayış kompleksləri və uşaq bağçasının təməlini qoydu. Növbəti köç karvanı yola salındı. 96 nəfər Laçına döndü. Erməni əsilli Azərbaycan vətəndaşından etiraf İTV Xəbərdə. Atəşkəs vədi reallığa çevrilmədi. Hizbullah İsraili ikinci cəbhə ilə hədəliyir. Beyin siqnalları ilə idarə olunan bionik əl yaradıldı. Təfərrüatlar İTV Xəbərdə. Salam, hər vaxtınız xeyir olsun. Ötən gün tarixin unudulmaz anlarına birgə şahidlik etdik. Prezident İlham Əliyev şanlı üç rəngli bayrağımızı Xankəndi, Xocalı, Ağdərə, Xocabənddə, həmçinin Sərsəng su anbarı ərazisində və Əsgəran qəsəbəsində ucaldıb. Dövlət başçısı Xankəndi şəhərində xalqa müraciətdə edib. Hatırlayıram o vaxt bəziləri sual verirdi. Nə üçün? Nə üçün biz o vaxt noyabrın 10-da müharibəni dayandırmağa razılıq verdik? Bugün, bax burada durarkən bir də bildirmək istəyirəm ki, hər şeyi biz vaxtında etməliyik və etmişik. Azərbaycan xalqının böyük əksəriyyəti o vaxtda, noyabrın 10-da və ondan sonraki 4-də çox yaxşı başa düşürdü ki, biz istədiyimizə nail olacaq. İstədiyimizsə, bax, burada dalğalanan Azərbaycan bayrağıdır. Bu binada ən ali kürsüdə oturanların bəziləri İndi Bakıdadır. Onlar Bakıya gəlmək istəyir. Onlar bizi hədəliyirdilər. Onlar deyirdilər ki, onların tankları Bakı küçələrində olacaq. Haqlı çıxdılar. Onların tankları Qənimət parkındadır. Onlar deyirdilər ki, Bakıya gəlib çay içəcəklər. Burada da haqlıdılar. İndi çay içirlər, istintak təcrizxanasında. Üç özünü prezident adlandırmış təlxək. Bax, burada oturub, bizə meydan oxuyur. Bizi hədəliyirdi, bizi təhqir eləyirdi. Bizsə təmkinlə hər şeyə yanaşdığımız kimi Bu məsələyə də təmkinlə və səbirlə yanaşırdıq. Çünki bilirdik ki, biz bura gələcəyik. Mən bunu bilirdim. Düz 20 il bundan əvvəl. 2003-cü ilin oktyabrın 15-də Azərbaycan xalqına və özümə o sözümü verdim. Prezident İlham Əliyev Xankəndi şəhərində separatçıların dırnaqarası liderlərinin ofislərindən birində olub. Dövlət başçısı masanın üzərindəki xəritəyə diqqət çəkib.
Bunların xəstəliyi var budur. Dırnaq arası böyük Ermənistan. Onun bədbəxt edən var budur. Prezident İlham Əliyev Füzuli rayonunun Cüvarlı və Qoçəhmədli kəndlərinin təməlini qoyub. Dövlət başçısı həmçinin Füzuli şəhərində 2-ci və 3-cü yaşayış kompleksləri, 240 yerli uşaq bağçası və idman kompleksinin təməllərini qoyub. Laçına növbəti köç. Artıq 25 ailədən ibarət 96 nəfər doğma yurda dönüb. Evinə qayıdanların həyəcanı növbəti sürətdə. Növbəti qayıdış, ümidləri bərpa edən, xəyalları canlandıran yeni və daha gözəl günlərin başlanğıcı. 96 nəfər işğalın onlarda buraxdığı boşluqları doldurmağa, yeni həyat hekayələrini başlamağa geri qayıdır. Allah bugünkü gündə bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Onların anaların qarşısında baş əyirik. 10 gündən çoxdur ki, bugünkü günü gözləyirik. Bugünkü yolu gözləyirik ki, biz öz ata ocağımıza, ata evimizə, ata qəbir sandığını ziyarət eləyək. Mən iş yerindən tək-təkana çıxdım. Bir dənə maşın, bir yəlsiz maşının içinə minib gəlmişəm. Qızım Bakıda idi, qızım gilə gəldi. İndi oğlumla, qızımla qayıdıram, nəvələrimlə qayıdıram. Onların hekayələri müqavimətin, əzimkarlığın və həmrəyliyin gücünü göstərir. Üzlərdəki təbəssümü bir növ keçmişin ağırlı xatirələrini silir. Laçını heç görməyənlərin belə gözlərində ümid işığı var. 31 ildir vətən həsrəti ilə yaşamışıq. İndi vətənə gedirik. Çox sağ olsun prezidentimiz. Biz bu günləri sevinç gözyaşlarımızla vətənimizə gedirik, Laçınımıza gedirik. İnşallah ki, orada işləyəcəyik, orada yaşayacağıq. O başqanda ailə, iki dənə uşağıda çıxdıq, gəldik. İndi tək gedirəm. Bir oğlumdur, bir mən. Əvvəl kimi gedirik, yenə şəraitimizi quracaq. Oturacaq evimizdə, işimizdə, yerimizdə, yurdumuzda. Sizin hamınızda qonaq çağırırıq ora. Bəli, Laçının qonaqlı qaralı, firavan dolu günləri başlayır. Bununla da 272 ailə, 1052 nəfərin Laçın həsrəti geridə qaldı. Elmira Səfəddin qızı Fərman Salahov, İTV Xəbər. Azərbaycan hər zaman hər kəsə isti qucaq açıb. Min illər boyu ayrı-ayrı millətlərin, xalqların nümayəndələri burada bir ailə kimi yaşayıblar. Milliyyətçi erməni olan Azərbaycan vətəndaşı Yevgeniya Arutyunova da milyonlardan biridir. Erməni əsilli Azərbaycan vətəndaşı İTV Xəbərə danışıb. Mən gedərəm oğlana, pulum kimi çox olsun, pulu kimin çox olsun, dərdi gəmin az olsun. Milliyyətçi erməni olan Azərbaycan vətəndaşı Yevgeniya Arutyunova 1932-ci ildə Gəncə şəhərində doğulub. Özünü qısaca Jenya kimi təqdim edən qadın 40 ildən çox yaşadığı Axstafa rayonunun Poylu qəsəbəsində müəllim işləyib. Şagirdlərə rus dilində dərs deyib, hazırda isə təqaüddədir. Mənim doğma şəhərim Gəncədir. Mən Gəncədən alan olmuşam. Gəncədir mənim hərəm şəhəri. Oradan da bura gəldim, burada işləməyə, buradan da qaldım. Mən həmişə Azərbaycan vətəndaşı olmuşam. Mən ermənilərində orada olmamışam, yaşamamışam da. Mənim yaşamış tək Azərbaycandır, buralıdır, buralı da olmalısın. Jenya deyir, ailəm, qardaş bacım, qohumlarım barədə hər şeyi unutmuşam, bircə dərs dediyim şagirdlərdən başqa. Onlar da məni unutmur, övladım olmasa da şagirdlərim mənimlə hər zaman maraqlanır, hal-əhvalımı tuturlar. Kimdir danışan? Bilmədim. Dey görüm, dana. Ajenya müəllimə, Gonçə. Gonçadır mı? Cancaq. Can sağlığına, can sağlığına. Bir gün gelir miyim? Gelersen miyim yanına? Bir gün. Ay niye gelmirəm? Niye gelmirəm? Sen gel. Hem şevreğimde sen. Axstafada işlədiyi müddətdə burada ailə quran Yevgeniya Arutyunova bu yaşına qədər həmişə Azərbaycanlılardan yalnız hörmət və isti münasibət gördüyünü deyir. Ermənilər də Azərbaycanlılar da bir yerdə yaxşı olublar. Həmişə. Həmişə, həmişə. İndi də belə də olacaqlar. Ermənistana sağlıq olsun, qoy bir-biri də can deyilsinlər, can deyilsinlər. Qarabağ Azərbaycandır, bənə. Bənə aradı. Yevgeniya Arutyunova Qarabağda erməniləri Azərbaycan bayrağı altında yaşamağa dəvət edir. 91 yaşlı qadının indi ən böyük arzusu doğulub boya başa çatdığı Gəncə şəhərini ziyarət edib, oradan da işğaldan azad olunan Qarabağa getməkdir.
Ruslan Əhmədov, Vaqif İbrahim Xəlil, Aysən Ələkbərova, İTV Xəbər, Ağstafa. Azərbaycan şəhidlərinin adı Türkiyənin konteyner şəhərciklərində yaşadılır. Kahramanmaraşda zəlzələ qurbanlarının yerləşdirildiyi xüsusi konteyner şəhərciyin küçələrinə Mübariz İbrahimov, Murad Məmmədov və digər şəhidlərin adı verilib. Bundan başqa 1700 nəfərin yaşadığı 453 konteynerdən ibarət şəhərcikdə ümumilikdə 39 küçədə şəhid adları ilə yanaşı işğaldan azad edilmiş ərazilərin də adlarını görmək mümkündür. İki devlet, tek milletiz. Bu hep böyle olmuştur. Muğla'da orman yangınında Azerbaycanlı itfaiyeleri nasıl geldiklerini biz buna şahit olmuşuzdur. Antalya'daki orman yangınımızda da aynı. Azerbaycan'da bir yeri kanadığı zaman, sel felaketi olduğu zaman, deprem olduğu zaman Türkiye'nin de canı yanmıştır. Biz iki devlet, tek milletiz. Hep böyle de kalacaktır Allah'ın izniyle. Onlar bizim gururumuz, biz onların gururu. Kardeş dediğin zor zamanımızda... Sorgusuz, sualsiz, sebepsiz, bedelsiz, karşılıksız çıkıp gelendir, koşup gelendir. Biz bunu gördük. Azeri kardeşlerimiz, devleti olsun, milleti olsun, arabalarla, işte gerek uçakla çıkıp gelen Azeri kardeşlerimizi hep beraber gördük. Yaşadığımız konteyner kentte de Azerbaycan'ın şehirleri olsun, şehitleri olsun isimleri yaşatılıyor bu sokaklarda. Bu konuda gururluyuz, mutluyuz. Kardeşlerimizi seviyoruz, Azerbaycan'ı seviyoruz. Onlar bizim kardeşimizdir. Davam edirik. İsrail-Həmas arasında elan edilən ateşkəsə riayət olunmayıb. Əksinə, itkilərlə bağlı yeni rəqəmlər açıqlanıb. İsrail tankları quru əməliyyatları üçün hazırlandığı vaxtda. Hizbullah İsraili ikinci cəbhə ilə hədələyib. Heç bir ateşkəs yoxdur, bunu İsrailin başnaziri Benyamin Netanyahu bəyan edib. Haris qəzetinin məlumatına görə, İsrail başnazirinin ofisi elan edilmiş ateşkəsin qüvvəyə minmədiyini bildirib. Misir və Qəzza zolağı sərhədindəki yeganə keçid məntəqəsi humanitar yardım daşıyan öyük maşınlar üçün bağlıdır. Həmas qruplaşması da təksif verərək müvəqqəti barışıqdan söhbət getmədiyini açıqlayıb. Bundan əvvəl bir sıra kütləvi informasiya vasitələri səhər saat 9-da Qəzza zolağının cənubunda ateşkəsin işə düşəcəyi və Rəfah keçid məntəqəsinin açılacağı barədə məlumat yaymışdı. Bölgədə silahlar 10 gündür susmur. Fələstin tərəfi itkilərin sayının 2800-ə yaxınlaşdığını bildirir. Bundan başqa Qəzzada ərzaq, su və dərman çatışmazlığının hökm sürdüyü, elektrikin olmadığı qeyd olunur. Həmasın İsrail hücumu nəticəsində ölənlərin sayı isə 1400-ü ötüb. Yeri gəlmişkən İsrailin başnaziri Benyamin Netanyahu Həmas silahlıları tərəfindən girov götürülən şəxslərin ailələri ilə görüşüb. Bu arada Həmas döyüşçülərinin Qəzza sərhədindən İsrailə keçdiyi anın görüntüləri yayımlanıb. İsrail bu cür hücumlara son qoymaq üçün Qəzza zolağı yaxınlığına tanklar cəmləyir. Çox sayda zirehli döyüş texnikası planlaşdırılan quru əməliyyatı öncəsi gözləmə mövqeyindədir. Gərginlik həmçinin İsrail-Livan sərhədində də hökm sürür. İsrail, Hizbullah qruplaşmasının raket hücumlarına hava zərbələri və ağır artilleri ilə cavab verir. Hizbullah İsraili ikinci cəbhə ilə hədələyir. Qarşı tərəf isə sərhəddə təhlükəsizliyi artırır. İsrailin kuzeyindeki Batı Celile ismi verilen bu bölgelerde şu an İsrail ordusu tarafından bir teyakkuz hali hakim. Nitekim İsrail ordusu burada 4 kilometrelik bir alanı kapattığını duyurmuştu. Dolayısıyla biz de buradan daha fazla ileriye gidemiyoruz. Çünkü İsrail ordusu geçişlere izin vermiyor. Bölgede yaşayan İsraillerin de evlerinden çıkmamalarını istedi İsrail ordusu. İsrail ve Lübnan sınırında yaşanan sıcak gerilimi Anadolu Ajansı olarak aktarmaya devam edeceğiz. Polşada parlament seçkilərində səs vermə başa çatıb. İlkin nəticələrə görə hakim mühafizəkar hüquq və ədalət partiyası 36%-dən çox səs toplayıb. Bəs seçkilərin taleyi xarici siyasətdə dəyişikliyə səbəb olacaqmı? Seçki məntəqələri açıldı, uzun növbələr yarandı. Polşadakı parlament seçkilərində seçici fəallığı 57%-dən çox təşkil etdi. Xaricdən səs vermək üçün yarım milyondan çox insan qeydiyyatdan keçdi. I believe it.
İnanıram ki, dəyişiklik olacaq. Məncə bu 8 ildə ilk şansdır. Ümid edirəm ki, bu baş verəcək. 1989-cu ildən bəri bu ən vacib seçkilərdir. Mən bundan əminəm. Seçkilər başa çatdı və ilkin nəticələr elan olundu. Belə ki, Hakim Mühafizəkar Hüquq və Ədalət Partiyası 36%-dən çox səs topladı. Vətəndaş platforması partiyasına səs verənlər 31,6% təşkil etdi. Üçüncü yerdə isə üçüncü yol bloku qərarlaşdı. Sosioloji sorğuların nəticələri açıqlandıqdan sonra dərhal ilk iki yeri tutan partiya qələbəni elan etdi. İlkin nəticə var. Buna əsasən partiyamızın tarixində biz dördüncü dəfə qələbə qazandıq. Unutmayın ki, qarşıda bizi gərgin mübarizə gözləyir. Lakin Polşa üçün gördüyümüz işlər bizim qələbəmizlə. Hər şeydən öncə Polşanın qələbəsi ilə yekunlaşacaq. Müxalif Liberal Mühafizəkar Vətəndaş Platforması Partiyasına rəhbərlik edən Polşanın sabiq baş naziri Donald Tusk Hüquq və Ədalət Partiyasının 8 illik hakimiyyətinə son qoymaq niyyətindədir. Başa düşürəm ki, daha iddialı idi, amma sizə bunu deyə bilərəm. Mən uzun illər siyasətçi olmuşam və həyatımda heç vaxt ikinci yerə belə sevinməmişəm. Polşa qazandı, demokratiya qazandı. Bugün bunu deyirəm. Pis dövr sona çatdı. Donald Tusk artıq koalisiya hökuməti qurmağa hazır olduğunu bəyan edib. Üçüncü yol bloku ilə birgə müxalifətin parlamentdə 218 mandatı olacaq. Bu da 200 yeri olan hüquq və ədalətin qanunvericilik təşəbbüslərini əngəlləməyə imkan verəcək. Polşada 4 ildən bir parlament seçkiləri baş tutur. 460 deputat və 100 senator seçilir. Parlamentin əsas funksiyası qanunlar, normativ aktlar və dövlət büdcəsini qəbul etməkdir. Polşa parlamenti hökuməti formalaşdırır, onun tərkibini müəyyənləşdirir və istefaları qəbul edir. İşğaldan azad edilmiş ərazilərdə istehsal fəaliyyəti ilə məşğul olan sahibkarlara kommunal xidmətlərdən istifadəyə görə maliyyə yardımı ödəniləcək. 2023-cü il yanvarın 1-dən 10 il müddətində hər ay istehlak olunan kommunal xidmətlərin tariflərinə uyğun olaraq sahibkarların ödədikləri vəsaitin 20% məbləğində dövlət büdcəsinin vəsaiti hesabına maliyyə yardımının ödənilməsi nəzərdə tutulur. Sahibkarlar bunun üçün dövlət vergi xidmətinə müraciət etməlidirlər. Elektrik enerjisi, təbii qaz, su təchizatı və tulantı sularının axıdılması xidmətlərinin tariflərinə uyğun olaraq ödədikləri vəsaitin 20% məbləğində dövlət büdcəsinin vəsaiti hesabına maliyyə yardımının ödənilməsi nəzərdə tutulur. Sahibkarlar qaydaların bir nömrəli əlavəsinə uyğun formada müvafiq məlumatları, kommunal xidmətlərin dəyərinin ödənilməsini təsdiqləyən sənədləri, rəsmi formada imza və möhürlə təsdiq olunan bank çıxarışlarını, aidiyyatı dövlət müəssisələri ilə bağlanan müqavilələri və bildirişə əlavə olunmuş qaydada məlumat formasını vergi orqanına təqdim etməklə dəstək proqramından yararlana bilərlər. Azərbaycan su qıtlığından əziyyət çəkən ölkələr arasındadır. Bunu BMT-nin Ərzaq və Kənd Təsərrüfatı Təşkilatının Azərbaycandakı nümayəndəsi Muhammad Nasar Hayat bildirib. Qurum rəsmisi onu da bildirib ki, ölkəmizdə su ehtiyatlarının böyük qismi kənd təsərrüfatında istifadə olunur. Dünyadakı su ehtiyatının cəmi 3-4%-dən içməli su kimi istifadə edilə bilər. Azərbaycandakı su ehtiyatlarının 70%-dən çoxu kənd təsərrüfatı məqsədi ilə istifadə olunur. Nəzər yetirsək görərik ki, ölkənin nəhəng su anbarları, sahil keçidləri olsa da, içməli su ehtiyatı limitlidir. Bu il ərzində diqqət çəkmək istədiyimiz mövzulardan biri də məhz bu olacaq. Misirin Elminiya vilayətində aparılan arxeoloji qazıntılar zamanı yeni tarixi əsərlər üzə çıxıb. Tapıntılar arasında Fironlar dövrünə aid eramızdan əvvəl 1549-1069-cu illərə aid müxtəlif ölçülü heykəllər, papiruslar, taxta tabutlar və bəzək əşyaları var. Bu saata çatdıracağımız məlumatlar bunlardan ibarət idi. Sağ olun, salamat qalın.